Salam dostlar. Bugünkü videomda sizə Amerika'ya hansı vizalarla gələ bilərsiniz, vizaların növləri və vizalardan necə istifadə edə bilərsiniz, bunlar haqqında məlumat vermək istəyirəm. İlk öncə onu deyim ki, əvvəldən hazırladığım fayllar var, hansı ki müxtəlif dövlət saytlarından yığmışam məlumatları və print elədim ki, rahat olsun və web saytda da açmışam. Hər ehtimala qarşı əlavəsi nəsə bir qaranlıq qalan bir şey olsa, yadıma düşən bir şey olsa oradan əlavə eləməyə. Amerikaya iki çeşid viza ilə gələ bilərsiniz. Yəni, vizanın növləri çoxdur, amma iki çeşid viza ilə gələ bilərsiniz. Birincisi immigrasiya vizasıdır, ikincisi non-immigrasiya. Yəni, birincisindən siz Amerikaya gələndə yaşaya bilərsiniz Amerikada, yaşama hüququ qazanırsınız. İkincisi, ikinci çeşid vizalarla siz Amerikaya ancaq müəyyən müddət çərçivəsində gələ bilərsiniz. Birinci viza sizin üçün verilən viza Green Card vizasıdır. Bunun hər hansı bir adı yoxdur, DV Lottery deyirlər. Bu loteriyadır və bunun baş vurması və hər bir şey pulsuzdur. Bu barədə videolarım var, baxa bilərsiniz. İkinci çeşid videolardan danışım. Green Card vizasından bir balaca qısa özət keçim ki, Green Card vizasında gəldikdə Amerikada vətəndaşlıqdan heç bir fərqiniz yoxdur. Yəni, bir dənə səs verə bilmirsiniz. Geri qalan hər bir şey edirsiniz. Yəni, bir də bundan ötürü içinizdə heç bir sual qalmasın ki, tibbi sığortadan istifadə edə bilərsiniz, pulsuz sığortadan, sığorta barədə videolar çəkəcəm. Artıq evdən çəkmək istəyirəm. Əvvəllər şəhərdə çıxırdım, orada-burada çəkirdim. Videoları, yəni məlumat verici videoları evdə sakit çəkmək istəyirəm. Çünki daha mən fikirləşirəm ki, hazır fikrimi toplayıb sizə informasiyanı çatdıra bilərəm. Vətəndaşlıqdan heç bir fərqi yoxdur. Yəni, işləmə hüququ, yaşama hüququ, bankdan kredit götürmə, maşın götürmə, bunların hamısını eləmişəm, pulsuz sığortasından da istifadə eləmişəm, işlədiyim şirkət sığortada verib. Bunlar haqqında da əlavə məlumat verəcəm. Yəni, Green Card ilə gəldikdə siz bilin ki, Amerika vətəndaşlığından heç bir fərqiniz yoxdur. Sadəcə səs verə bilmirsiniz. Bu da əvvəllər belə idi. Hal-hazırda isə istəyə görə səs verə bilirsiniz. Bunun üçün vote deyilən bir yer var. DMV və ya RMV deyilən bir yer var. Yəni, registrasiya, hansı ki, buradan prava alırsınız, maşını qeydiyyatdan keçirirsiniz, müəyyən dövlət sənədlərini oradan alırsınız. Orada siz registrasiya edə bilərsiniz və registrasiya edədikdən sonra səs də verə bilərsiniz. Amma məsləhət görmərəm ki, yəni, təbii ki, öz işinizdə, amma Green Card ilə gələnlərə məsləhət görmürəm ki, bunu eləyəsiniz. Heç bir mənfi cəhət yoxdur, mən belə düşünürəm, amma müsbət cəhət də yoxdur zaten. İkinci çeşid vizalar isə dediyim kimi non-immigration, yəni sizin bura müəyyən müddət ərzində gələ biləcəyiniz vizalardır. Bunlara hansı vizalar daxildir? Bir balaca sizə deyim, B1 vizası, B2 vizası, F, M, J, H və R vizaları, yəni R vizalarıdır. B1 vizası iş vizasıdır, yəni hansı ki, necə iş? Amerikaya müvəqqəti gəlirsiniz və burada siz yəni ticarət anlaşmaları, müqavilələri edə bilərsiniz, iş müqavilələri görə bilərsiniz. Burada özünüz üçün, yəni iş, yəni hər hansı bir özünüzün açmaq istədiyiniz şirkəti araşdıra bilərsiniz, necə bir şirkət açıra bilərəm, harada açıra bilərəm, bunları araşdıra bilərsiniz. Bu sadəcə, yəni sizin sizə verilən icazədir, hansı ki, müəyyən müddət ərzində bunları edə bilərsiniz. Yəni, ticarət müqavilələri bağlamaq üçün verilən, əsas ticarət müqavilələri bağlamaq üçün verilən vizadır. İkincisi B2 vizasıdır. Bu, hansı ki, turistlər və xəstəsi olanlar, yəni xəstə tibbi müayənədən yararlanmaq üçün gələnlərə verilir. Ancaq turist və tibbi müayənə üçün gələnlərə. Və bir şey sizin nəzərinizə çatdırmaq istəyirəm ki, Amerikaya gələn hər bir kəs, yəni Green Card vizasından başqa bütün digər vizalara girilən, vizalara girən hər bir şəxs bunlar üçün potensial olaraq
köçmə, yəni hansı ki immigration, immigration sayılır. Yəni onlar potensial olaraq siz düşünür ki, siz orada gedib yaşamaq hüququ istəyəcəksiniz dövlətdən. Bu, yəni green card-dan başqa green card sadəcə zaten bəllidir. Digəri isə, yəni bunlar, yəni bu hansı ki səfirliyin düşündüyü bir şey, irəli sürdüyü bir şeydir. Yəni bunlar bu qərara gəlirlər ki, sən burada hansı ki gedib Amerikada yaşamaq hüququ istəyəcəksən. Bunun üçün 3 əsas şey var. Bunlara sübut eləməlisən ki, mən yaşamayacağam Amerikada və qayıdacağam. Bunları videonun axırına yaxın deyəcəm hansılardır. Daha doğrusu elə indi desəm yaxşıdır. Elə burada vərəqdə yazmışam. Bunu deməlisən ki, yəni B1 və B2 vizalarına aiddir əsas. Səyahətin əsas iş turistlik və tibbi olduğunu, yəni iş görüşmələri, ticarət anlaşmaları eləməyə gedirəm və ya turist kimi gedirəm və ya tibbi, yəni hər hansı bir tibbi müayinə almaq üçün, müalicə almaq üçün gedirəm. İkincisi, yəni hansı ki sənin Amerikadan başqa ölkələrdə qalmaq üçün məcburi qalma şərtlərin, yəni ki hansı ki məsələn, Amerikadan başqa, məsələn, Azərbaycanı deyirəm, Azərbaycanda məcburi yaşamalıyam ya da ki, qayıtmaq üçün bu səbəbə görə Azərbaycana qayıtmalıyam. Yəni, mən Amerikada yaşaya bilmərəm. Çünki mənim, məsələn, ailəm oradadır ya işim buradadır. İş zaten o qədər şey eləmir. Yəni, bunu inandırmaq lazımdır. Üçüncüsü isə, yəni, Amerikada həmin adamın sadəcə müvəqqəti yaşamağa getdiyini, yəni Amerikaya məsələn 3 aylıq gedirəm, 1 aylıq gedirəm, ya 1 həftəlik gedirəm müvəqqəti, yəni hansı ki mən orada izah edirsən ki, mən 1 aylıq gedirəm, Amerikada istirahətimi eləyəcəm, ya hər hansı bir iş anlaşmalarını görüb qayıdacam Azərbaycana. Bunu onlara sübut eləmək lazımdır. Təbii ki, bu vizanın verilib-verilməməsi səfirlikdən asılıdır. Bunları da izah eləsəz, vizanı verməyə bilərlər. Bu səfirliyin özündən asılıdır, tamamilə. F vizası tələbə vizasıdır. Bu barədə biraz açıqlama verəcəm. M vizası da tələbə vizasıdır. J vizası dəyişdirmə vizasıdır. Bunu da hansı ki din xadimləri də bundan istifadə edir. Bunu da izah edəcəm. H vizası da işçi vizasıdır. Hansı ki onu da izah edəcəm. Və R vizası. B1 və B2 vizalarını dedim. Hansı ki Amerikada, Amerikaya gəlib iş təklifi, yəni iş ticarət müqavilələri görməkdir. E vizası. E vizası E1 və E2 vizalarına aiddir. Yəni bölünür, 2 vizası var. Bunlar hansıdır? Burada sizin Amerika ilə ticarət müqavilələriniz varsa, əvvəldən varınızdırsa, ya da ki sizin burada hər hansı bir işçilərə, yəni Amerikada şirkət açmışsınız və burada siz hər hansı bir pul yatırırsınızsa, yəni siz bura həmin şirkətinizi yoxlamaq üçün gələ bilərsiniz. Bu da Amerikada siz xaricdən olub şirkət açıla bilərsiniz. Bu barədə Amerikada necə şirkət açmaq barəsində video çəkəcəm, çünki mətnləri hazırlamışam artıq. F1 vizası tələbə vizasıdır, yəni hansı ki ali təhsil ala bilərsiniz ancaq, yəni universitet, kollec, magistr və ya bakalavr, bakalavr dedim, yəni və ya doktorantura və s. Bunun üçün yəni bunun müəyyən yolları var. Bu vizanı da necə almaq lazım ola bilər. Bunu izah edəcəm sizə gələcəkdə. Bundan sonra G vizası var. Bu sizin üçün lazım bir şey deyil. H1B. H1B nədir? Siz Amerikada təhsil almışsınızsa, Amerikanın hər hansı bir universitetində, kollecində təhsil almışsınızsa, sizə 3 ay müddət verilir. Həmin 3 ay müddətində sizə social security təqdim olunma şansı verilir və siz iş axtarırsınız. İş axtarıb tapsanız və həmin şirkət sizdən razı qalsa, sizdən xoşu gəlsə, siz o şirkətdə işə götürülürsünüz və 3 ay müddətində
sizi test edirlər. Əgər həmin müddətdə sizin yerinizə başqa bir adam, yəni daha sizdən güclü, daha bacarıqlı adam işə götürülməsə, siz həmin şirkətdən H1B vizası üçün müraciət alır. Şirkət yəni sizin üçün H1B vizasını alır dövlətdən, yəni Amerikan federaldan və sizin üçün vizanı alır, 2 illik viza olur, H1B vizası, 2 il Amerikada yaşaya bilirsiniz və ondan sonra siz green card ala bilirsiniz. Yəni, çox asanlıqla green card verirlər, yəni əgər sizin işiniz qaydasındadırsa və verginizi yeri yerində ödürsünüzsə, heç bir problemsiz sizin üçün verirlər vizanı, green cardı. Digər viza H1C vizasıdır. Bu viza hansı ki, siz ancaq və ancaq beynəlxalq sertifikatlı tibb bacılarına verilir. İnanmıram ki, Azərbaycanda olsun, amma yenə də Amerikanlar demişkən, just in case, izah edeyim, məlumatınız olsun. Hansı ki, beynəlxalq tədbirlərdə iştirak edən, beynəlxalq sertifikatı olanlar tibb bacılarından gedir söhbət. Bu vizaya müraciət edə bilərlər və hər il Amerika 500 tibb bacısını, beynəlxalq sertifikatlı tibb bacısını işə götürür, işə qəbul edir başqa ölkələrdən və bu limit 500-dür və heç bir problemsiz sizə viza verilir və sonrakı prosedurlar təbii ki, yenə də 2 il çəkir və ondan sonra green card verilir. Əsas, yəni, viza olaraq 5 il verilir, 500 nəfərə verilir. Bunun üçün də araşdırmaq lazımdır, H1C, H1C Azərbaycan ərəblərindən H, bir C vizasını araşdıra bilərsiniz, yəni özünə güvənən tibb bacıları baxa bilər. Digər viza H2A-dir, yəni hansı ki H2A belə bir vizadır. Bu ancaq kənd təsərrüfatında, yəni əkinçiliklə məşğul olanlara verilir. Bu da hansı ki öz ideyalarını və özünü sübut edə bilən insanlar buna müraciət edə bilərlər. Çox çətin əldə olunan viza deyil, amma sübut eləmək lazımdır. Bunun da müəyyən proof, yəni təsdiq olunan sənədlər lazımdır bunun üçün. H1B digər işçilərə verilən vizadır, yəni müvəqqəti işçilərə verilən vizadır. H2B, H2B və H seriyasından qurtardıq. Bu I vizası, yəni I hərfi olan viza bu. Hansı ki Amerika yox, digər ölkələrin, məsələn Azərbaycanın media şirkətlərinin işçilərinə verilən vizadır. Bunlar gəlib Amerikada hər hansı bir çəkiliş edə bilərlər, Amerikada hər hansı bir xəbər apara bilərlər. Məsələn Azərbaycanda, məsələn yəqin ki xəbərlərə baxırsınız, orada görürsünüz ki hər hansı bir xarici ölkədən, yəni New Yorkdan, başqa Avropa ölkələrindən, Amerikanın bütün şəhərlərindən deyək, Azərbaycana məlumat verilir. Canlı yayıma bağlanırlar bəzən. Yəni burada olan rejissor və kameraman və jurnalistlərə verilən vizadır. Onlar gəlib burada çəkiliş edirlər və burada yaşayırlar. Yəni daimi yaşamırlar, amma bu viza ilə ay vizasından burada qalırlar. Yəni burada qalma limitləri yoxdur. Və yəni bunu ancaq gömrük təyin edir. J vizası, bunlar hansı vizadır? J vizasından gələnlər tələbələrdir, akademiklərdir, professorlardır, yəni araşdırma, yəni axtarış qrupu işçiləridir. Çox dərin, yəni çox bir işin məsələn professoru deyək də, bir işin bacarıqlısı və ya həkimdir. Mən hər hansı bir xəstəliyi araşdıran qrupdur. Bunlara verilən vizadır. Yəni bu rəsmi, təbii ki, bu viza rəsmi olaraq dövlət tərəfindən təsdiq olunmuş viza olmalıdır. Çünki dövlət həmin viza alan üçün sponsorluq eləməlidir. Bu vizada Amerikaya gəldikdən sonra, həmin bir müddət işlədikdən sonra burada green card-a çevirmək olur. Həmin J vizasını green card-a çevirmək olur. K
vizası Amerika'ya nişanlı olanlar üçün verilən vizadır. Amerikan vətəndaşları ilə nişanlı, məsələn, Azərbaycandan bir nəfər gəldi hər hansı bir viza ilə və ya gəlmədən Azərbaycanda yaşaya-yaşaya Amerikan vətəndaşı ilə nişanlanırsınızsa, sizə bu buradakı nişanlınız, oğlan və ya qız sizə K vizası göndərir. Bu K vizası yəni burada məsələn deyək, sizin nişanınız buradakı səfirliyə müraciət edir və ərizə yazır və siz o elektron və ya manual ərizə yazır və sizin üçün viza göndərir. Vizanın növü K vizasıdır və K vizasının əsasən siz Amerikaya gəlirsiniz və 90 gün ərzində siz evlənməlisiniz. Əgər evlənməsəniz, sizin vizanız ləğv olunur və Azərbaycana qayıtmalısınız ya da başqa ölkəyə qayıtmalısınız. Əgər evlənsəniz, sizə bir il ərzində green card veriləcək. Əgər bir də yaddaykən bunu da deyim ki, əgər Amerikada evladınız olsa, uşaq avtomatik olaraq vətəndaş olur. Yəni, Amerikada olunan, doğulan uşaq Amerika vətəndaşı və Amerikan pasportu alır. Amerikan vətəndaşı olur, Amerikan pasportu alır. Sonra bu vizalı bu heç O1 və O2 vizaları. Bu vizalar hansılardır? Bunlar sənətkarlar, yəni elm adamları, atletlər və ya hər hansı bir iş əhatəsində, işdə çox, yəni öz, yəni belə deyək, çox irəli biliyə sahib, irəli təcrübəyə sahib adamlara verilən vizadır. O1 və O2 vizası. Bu vizada müəyyən müddətdən sonra immiqrasiya, yəni green card almağa çevirə bilirsiniz. Burada yaşama şərti ilə bir müddət yaşadıqdan sonra çevirmək olur. P1, P2, P3 vizası atletlərə və sənətçilərə verilir. Bu viza hansı ki, sizin hər hansı bir Amerikaya gəlmək üçün, hər hansı bir şov göstərmək üçün, məsəl üçün, sehirbazsız və ya illüzyonistsiz ya da ki hər hansı bir müğənnisiniz Amerikada gəlib burada konsert göstərmək üçün, şov göstərmək üçün bu vizalardan birini alırsınız. P1, P2, P3 vizalarından birini alırsınız. R vizası R, yəni dini işlərə görə Amerikaya gəlmək üçün verilən vizadır. Bunu da məsəl üçün hər hansı bir birincisi bu məsələn, Azərbaycanda Qafqaz Müsəlman İdarəsinin təsdiqi olmadan verilməyəcək. Çünki Azərbaycanda dini icmal Qafqaz Müsəlman İdarəsidir və bunun siz Amerikaya hər hansı bir bu dinlə bağlı gəlirsiniz, tədbirə gəlirsinizsə, Qafqaz Müsəlmanlar İdarəsi sizin üçün proof eləməlidir, yəni təsdiq eləməlidir. Bu, yəqin ki, o qədər lazımlı bir şey deyil. Burada AB1 vizası. Bu da sizin üçün green card alma vizalarından biridir. Hansı ki sizin yəni ekstra bir gücə sahib olmalınızdır. Yəni ki çox güclü bir bacarığınız olmalıdır. Hər hansı bir bacarıq. Qeyri-adi bacarıq yox təbii ki. Yəni siz Amerikaya bir xeyir gətirəcək. Yəni Amerika məsəl üçün ya güclü bir idmançı olmalısınız ya hər hansı bir şeylə yəni ekstra bacarığınız olmalıdır. Çox güclü tanınmış aktyor olmalısınız. Bunu olmalısınız. Ya professor olmalısınız. Ya normal professor yox. Yəni ekstra bacarığı olan deyəkdir. Ya da ki, hər hansı bir araşdırma üzrə professor olmalısınız. Araşdırma üzrə mütəxəssis olmalısınız ki, bu vizanı ala bilərsiniz. Bir də ki, üçüncü yolda müdürlə hər hansı bir şirkətin rəhbərinə verilə bilər. Bu da burada yatırım eləməlidir. Bu da üçüncü variant bir o qədər reaksiyon variant deyil. Bu qədər professorlar burada. Dini məsələdir. Bir də ki, green card-dan gələnlərə deyim ki, hər il Amerikada 55 min nəfərə green card verilir.
Amerika, yəni kənar ölkələrdən 55 min nəfərə green card verir. Yəni 55 min nəfəri seçir və ona green card verir. Bu bir müddət çəkə bilir, bəzən gec, bəzən tez, amma verilir. Yəni rəsmi olaraq bunların dediklərinə görə verilir. İki növ vətəndaş, yəni Amerikada yaşama hüququ qazana bilərsiniz. Birinci növ dediyim yox, green card, yəni ən axırda bunu qeyd eləmişəm. İkinci növ isə irq, din, yəni hər hansı bir sosial qrupa daxilsinizsə və ya hər hansı bir siyasi məsələyə görə dövlətinizdən təzyiq alırsınızsa, bunu siz səfirlikdə sübut eləmək şərti ilə, daha doğrusu Amerikada, Amerikaya gəldikdən sonra sübut eləmək şərti ilə Amerikada yaşama hüququ qazana bilirsiniz. Bunu sübut eləməlisiniz. Müəyyən videolar, müəyyən şəkillər və müəyyən dəlillərlə siz bunu sübut eləməlisiniz ki, Amerikada qalıb, Amerikada yaşaya bilirsiniz. Bu, həmin sənədlər Amerikaya gəlməyinizi kömək eləmir. Amma Amerikaya gəldikdən sonra mən bunu ona görə dedim ki, Amerikada qalıb, Amerikada yaşamaq üçün siz hansı icazələri ala bilərsiniz? Birincisi green card-dır. Zaten bunun üçün DV-1 vizası verilir. Yəni green card üçün. İkincisi isə Amerikada müraciət eləmək üçün irq, din, yəni sosial, hər hansı bir sosial qrupa daxilsinizsə və ya sosial qrup dediyim, buna mən biraz açıqlama gətirim. Cins, yəni belə deyək də, homoseksual insanlara deyilir əslində və bir də ki, siyasi, hər hansı bir siyasi probleminiz varsa dövlətlə, dövlətdən təzyiq alırsınızsa, yəni dövlətdə yaşama qorxunuz varsa, qayıtma qorxunuz varsa, bunu burada siz məhkəmədə və ya hər hansı bir yolla siz dövlətə bura sübut eləyə bilsəniz, immiqrasiyaya sübut eləyə bilsəniz, siz burada qalıb yaşaya bilərsiniz. Və son olaraq mənə bir neçə rəssam və yazıçılar müraciət edirdi ki, Amerikaya necə viza ala bilərəm, bunlar üçün o çeşid vizası və daha doğrusu o sinif vizası, O1, O2, P1, P2, P3 vizaları bunlar üçün uyğun vizalardır. Bunları internetdən araşdıra bilərsiniz, necə əldə edə bilərsiniz. Çünki mən çalışdığım qədər vizanın çeşidləri və növləri haqqında məlumat verirəm. Sadəcə necə almaq lazımdır, hansı sənədlər tələb olunur. Təbii ki, bunu hərə özünün sənətinə uyğun, özünün işinə uyğun viza sənədlərini tapmalıdır, necə proof eləyə bilər, yəni necə təsdiq eləyə bilər öz işini. Məsəl üçün deyirəm, mən kənd təsərrüfatı ilə məşğulamsa, burada izah elədiyim viza çeşidini almaq üçün təbii ki, məndən müəyyən sənədlər tələb olunur. Yəni, mən gəlmişəm, kənd təsərrüfatı ilə məşğul olacağım, Amerikada viza ver, gedim söhbəti deyil. Hərənin yəni, özünə görə müəyyən, hər vizanın özünə görə müəyyən tələb olunan şərtləri var. Bu şərtləri gözdən keçirməlisiniz, bunları diqqətlə oxumalısınız, araşdırmalısınız, necə eləyə bilərsiniz, necə sizin köməyinizə çatar. Bunun üçün deyirəm ki, çox maraqlanın. Sadəcə mən sizin üçün bu siyahını verməklə, sizə bir balaca da özümdən bildiyim qədər məlumat verməklə sizə belə kömək eləyə bilərəm. Təbii ki, viza görüşü başqadır. Yəni, yenə dediyim kimi, green card vizası alanlardan başqa, yəni DV-1 vizasından başqa hamısı potensial bir immiqrasiyaya müraciət edən insan kimi baxırlar. Yəni, onlar düşünürlər ki, Amerikaya gedəcəksən, immiqrasiyaya müraciət edəcəksən, yəni qayıtmayacaqsan. Bunlar yəni belə düşünürlər. Ona görə də yəni, hamıya elə baxırlar, yəni bu belədir. Ona görə də siz bunu hamısını gözə alan, yəni bunu nəzərinizdə saxlayın və vizaya girən hər kəsə də uğurlar arzulayıram. Uğurlar, inşallah Amerikada görüşmək diləyi ilə. Çox sağ olun. Ən qısa zamanda yeni videonu çəkəcəm. Amerikada biznes açmaq və Amerikaya necə yatırım vizası ala bilərsiniz, yəni pul qoyub viza ala bilərsiniz green card alma barədə. Məlumatlı video çəkəcəm və ardıca çalışıb evdə videolarımı çəkəcəm ki, sizin üçün daha rahat və daha sərist fikrimi çatdıra bilim. Çünki şəhərdə danışdıqca biraz fikrim
qarışır, istərsə məzət ırtdan keçən maşın insanlar adamın fikrini qarışdır. Ona görə çalışıb evdə danışacağım. Çox sağ olun, özünüzə yaxşı baxın, uğurlar hər kəsə. Təşəkkür edirəm.